ESA Organization təqdim edir. Duyğularınızı musiqinin dilinə ən mükəmməl çevirən ifaçı sizə festival kimi bir gecə yaşadacaq. Festivali gibisin, katılmak istiyorum. Qəlbinizin bütün musiqi istəklərinə çarə tapacaq. Sizə canlı performans təqdim edəcək. Digiturk Asiyanın dəstəyi ilə 7 dekabr Heydər Əliyev sarayında Kənan Doğulunun solo konserti. Yayın hüququ Azad Azərbaycan Teleradio şirkəti.